müraciət edən Gülnar Rüstamova bildirir ki, 2020-ci ildə evi bir qrup şəxs tərəfindən yandırılıb. Hadisəni törədən şəxslər isə hələ də həbs olunmayıb. O, dəfələrlə aidiyyət üzrə qurumlara müraciət eləsə də müraciəti əsassız qalıb. Vətəndaş dəfələrlə hüquqlarının bərpa olunması üçün intihara cəhd edib. Ətraflı reportajda. Mən Rüstamova Gülnar Nəzər qızı, Mingəçevir sakiniyəm. 7 fevral 2021-ci ildə mənim evimi bir qrup şəxs yandırıbdı. Buradan cənab prezident sizə müraciət edirəm. Xahiş edirəm, yalvarıram, mənim haqlarım tapdalanır. Media vasitəsilə dəfələrlə müraciət eləmişəm. Onlayn qaydada mesajlar atmışam, poçtada mesajlar atmışam ki, yəni mənim haqlarım, hüquqlarım tapdalanır. İstintaq hələ də gedir Mingəçevir şəhər polis şöbəsində. İstintaq gedən zamanı mənə müstəntiq bildirdi ki, anten dairəsi çıxıbdı. O insanlarda Fazil Ələsgərov, Dilan oğlu, Nihat Ələsgərli, Fazil oğludur. Bu günə qədər də hələ bu insanlar cəzasını almayıbdır, azadlıqdadır. Mənim bütün hüquqlarım tapdalanır. Cinayətkar qrup bugünkü gündə azadlıqda qalması məni çox incidir. Mən bilmirəm nə edəcəyim, çarəsiz qalmışam. Bir dəfə avqust ayında özümə qəsd etdim. Bilmirəm Allahın şansını nədirsə sağ qaldım və üzü canımdan artıq bezdirici hala çatdırıblar məni istintaq araşdırmaları və o həddəyim ki yenidən özümə qəsd edim. Xahiş edirəm, mənim haqlarım tapdalanmasın. Mən bir oğul anasıyam, əsgər anasıyam. Mən oğlumla küçələrdə qalmışam. Mən istəyirəm ki qanun öz yerini tutsun, cinayətkar öz cəzasını alsın. Niyə haqlarımız, hüquqlarımız bugünkü gündə haqlı olduğumuz halda tapdalanır? Xahiş edirəm, bir övladınız kimi cənab prezident sizdən bu istintaq düzgün araşdırma aparılsın və cinayətkar yetərincə cəzasını alsın.